Dövlət Təhlükəsizliyi Xidmətində aparılmış araşdırmalar zamanı Azərbaycan Respublikasının vətəndaşı, Rusiya Federasiyasının Murmansk şəhərində yaşamış 1988-ci il təvəllüdlü Əskərov Bəhruz Əli Məmmədoğlunun digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan hərəkətləri etməklə müşahidə olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranmışdır. Müəyyən edilmişdir ki, Bəhruz Əskərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsdin təşkil olunması barədə tapşırıqlar vermişdir. Gəncə hadisələri zamanı Yunus Səfərovun intiqamını almaq üçün Lənkəran şəhər icra başçısına qarşı sui-qəsd tətbiq etmək planını icra etmişəm. Bu barədə Aslan Qurbanova tapşırıq verib, icra başçısının giriş-çıxış saatlarını, iş qrafikini, maşınını, nə vaxt gəlir işə gediş saatlarını müəyyən etdikdən sonra Aslan Qurbanov sui-qəsdi həyata keçirməli idi. Telefon danışıq zamanı Bəhruz Əskərov mənə Lənkəran icra başçısına qarşı sui-qəsd hazırlanacağını bildirdi. Və ilk mənə də öz növbəmdə Lənkəran şəhərinə getməyimi, onu izləməli olduğumu və iş qrafikasını, ev ünvanını, saat neçədə işə gəlib getdiyini və neçə nəfərlə olduğunu öyrənməli olduğumu və ona bildirməyimi tapışırdı və daha sonra ona qarşı sui-qəsd hazırlanacağını bildirdi. Adam lazımdır, bilən güvənilər adam lazımdır. Danışmışam, demişəm, indi həmin adam da mən çıxanda ölkədən, o da məndən bir yerdə çıxacaq. Yəni bir dəfəlik vətənə vəda edib çıxacaq. Ailəsi nəzərindən sağlaşdırma şəkliyinə. Çünki bu işin axırında ölüm var qalsı orada. Çıxmaq lazım olacaq. Lənkərandan adam lazımdır. Bakıdan zaddan yox. İmmillən Lənkərandan adam lazımdır. Bir günlük, iki günlük işdir orada. Orada bir uzun müddətli bir iş gedəcək. Uzun müddətli bir gözləmə rejimi olacaq orada, baxacaqlar, görəcəklər, nə vaxt çıxır, nə hara girir, nə dər gəlir, xar tərəfdən gəlir. Lənkərandan tapın adam məncə. Adam lazımdır Lənkərandan belə. Belə yaxşı uşaq olmasın, məncə, nə şey, belə 25-27 gözləm qalırma hər şey alan uşaq olsun. Yəni, o da çıxarıcılar özündən, yəni ki, sürgünə maralı ola da, yəni ki, bilsin ki, bu işin altında bağdan çıxır ölkədə. Yəni, bir dəfəlik çıxır, mən gəlirəm, mənlə bir yerdə iş görürük çıxır ölkədə. Həmçinin Bəhruz Əskərovun əlaqəsində olan şəxslərə Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı sui-qəsd həyata keçirməyə tapşırması da təsbit edilmişdir. Cənub regionunda Amerikan İsrail vətəndaşlarını müəyyən edərək onlara qarşı sui-qəsd əmrini və yoldaşlarımla məsləhətləşib onlara qarşı sui-qəsd icra etməyi planlaşdırdıq. Lənkəranda Amerikan vətəndaşı olan şəxsi müəyyənləşdirib, ona qarşı sui-qəsd tətbiq etməyi Aslan Qurbanova tapşırdı. Aslan Qurbanov kitalətlə vurub öldürməli idi. Daha sonra Aslan Qurbanov telefon danışığım zamanı aydın oldu ki, qorxur. Sonradan özü də etiraf etdi ki, bu sui-qəsdi icra etməkdən qorxurdu. Telefon danışığı zamanı Bəhruz Əskərov mənə Lənkəran şəhərində ingilis dili müəllimi işləyən şəxsin olduğunu, onu izləməli olduğumu və münasib yerdə kürt alətlə qətlə yetirilməyini tapışırmışdı. Aptek Splat tərəfdən, Aptek Splat da elə onunla ara gelir, biz ara. Aşağı düşsən elə bir dəfə qalaxın burada. İkinci evdi, Elnur Elxan, onlardan elə maraqlansız üçün elə bilə ağızlarını Keçirilmiş kompleks əməliyyat istintak tədbirləri nəticəsində Bəhruz Əskərovun tutularaq Cinayət Məcəlləsinin 28.214.2.1 terrorçuluğa hazırlıq maddələri ilə Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunmuş, məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilmişdir. Eyni zamanda müəyyənləşdirilmişdir ki, Bəhruz Əskərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırmış, lakin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən görülən tədbirlər nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməmişdir. Nələrsə söz veriblər, uşaqları yığıb başıma qaydıram təlimlərdən sonra,
dağlara qalxıram. Konkret olaraq bizim təhlükəsizliyimiz, bizim ora girməyimiz, çıxmayımız hamısını deyiblər ki, heç bir sübut olmadan siz bunu edəcəksiniz. Dövlət səviyyəsində bunu edəcəksiniz. Heç bir sübut olmadan. Mən onlara qayıtdım, hələ dedim ki, bəlkə orada əgər belədirsə, orada təlim gedək. Bunlar ona da yaxşı baxdılar. Bunlar o da olar. Mən Livana getməyimin səbəbi də odur, gedirəm orada erməni lobbisi ilə görüşmək. Onların lobbisi orada güclüdür. Bu günləri danışdım, elə elektron vasitə ilə bilet alıblar mənim üçün. İki gündən sonra gedirəm ora. Hazırda cinayət işi üzrə bütün xüsusatların araşdırılması istiqamətində kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir.